Peygamber ve Ali Peygamber'e salavat edeyim. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Euzu billah mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdu es-senâ'u lillahi rabbil alemin. وَالْعَاقِبَةُ لِلْمُتَّقِينَ ثُمَّ الصَّلَاةُ وَالسَّلَامُ عَلَى رَسُولِ اللَّهِ الْأَمِينِ وَعَلَى آلِهِ الطَّيِّبِينَ الطَّاهِرِينَ الْمَعْصُومِينَ سِيَّمَا بَقِيَّةَ اللَّهِ فِي الْعَرَضِينَ عَجَّلَ اللَّهُ تَعَالَى فَرَجَهُ الشَّرِيفِ وَلَعَنَتُ اللَّهُ عَلَى أَعْدَائِهِمْ أَجْمَعِينَ رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي Peygamber ve Ali Peygamber'in kemali cemaliyle ağamız, seyyidimiz, mevlamız, imam-ı zamanın selamet olması, bizlerden razı ve hoşnut olması ve zuhurunun teciline salavat hediye ile. Allahümme salli ala Muhammed. Dünənki bəhsimiz qəlbin təbibləri idi, həkimləri idi, o barədə söhbət elədik və ərz oldu xidmətimizə ki, başda Ağa Rasulullah əimməyi ətxar olmaqla ariflər, kamil möminlər, kamil insanlar, kamil zahidlər, kamil abidlər, kamil alimlər, akillər, bunlar hamısı qəlbin təbibləridir. Ayətullah Ənsari Həmədani ağa, mərhum, ustad Dəsti Qeyb ağanın ustadı olub. Dəsti Qeyb ağa nəql eləyir. Ənsari Həmədani ağadan buyurur ki, biz getdik ağanın yanına, iki nəfər idik. Ağadan xahiş elədik bizə dərs qoy yenə. O da çox çətin bir anlardan sonra razı sala bildik ağanı. Ağa bizim üçün dərs qoydu. Qalırdıq ağanın yanında, elə orada. Həmədanda. Deyir, səhər tezdən dururduq. Ağa buyururdu ki, indi mən özümdən deyirəm bunu. Ağa buyururdu ki, məsələn, bu günləri min dəə la ilahe illallah deyəcəksiniz. Gedin. Birinci gün idi. Məsələn, mən kamil deməmişdim. Məsələn, 800 demişəm, 200-ün deməmişəm. Buyururdu ki, axşam gələcəksiniz yanıma. Axşam gəlirdik. Niyə 200 dənə deməmsən? Birbaşa cavab verirdi. Sənin zikrindən xəbəri var. Ustaddır bu. Buna deyirlər, əxlaq ustadı. Sənin xəbəri var ki, sən deyirsən bunu yoxsa demirsən. Aydındır? Rəqəmindən də xəbəri var. Böyük ustaddır bir nəfər deyir. Ailədə söz söhbətimiz düşdü. İndi ailədir də, ailədə söz söhbət düşər ailə ilə. Bir xanımı vurdum. Şildə ilə vurdum xanımı. Vurdum, özüm də pis oldum, nəş vurdum. Çıxdım evdən. Gedim. Halım dəyişsin. Kiminsə evinə gedirdim, o yazır orada. Kiminsə evinə gedirdim, Ənsari ağanın halatındadır. Deyir, gördüm evdə yoxdur, dedim gedim Ənsari ağaya dəyim. Çatdım Ənsari ağanın yanına, əyləşdim. Salam mələk, ələk salam. Elə tezə əyləşmişdim, dedi filan kez, olmaz mı ki həyat yoldaşı vurmayasam? Bunlar təbibani qəlbdirlər, qəlbin təbibləri, belə insanlardır. Bunlar əvvəlcədən xəbərləri var bu məsələlərdən. Ya məsələn, Mərəşi Necəfi ağanın halatını demişdim sizə bir nəfər. Belə deyək, maşın dayanacağında işləyirmiş, qumda Məsumə xanımın hərəminin düz yanında, yolun o tərəfində.
Orada Qozarxan deyirlər, Ərəb bazarı deyirlər. Ərəb bazarının qabağında indi söküblər oranı. qatacaqlar hərəmə. Həmən hissədə. Deyir 6-7 nəfərdir. Maşınlarını götürüb saxlayırlar. Mən də kasıb adamam, gözətçilik eləyirəm oradan səhərə. İndi nə bilim 200 tümən, 100 tümən benzinini verirlər mənə. Bir nəfər də var, imkanlı adamdır, maşını da biraz bahalıdır. Getirir adam keçən yerdən, o yerdə ki, maşını icazə vermirlər saxlamağa. Orada mən deyirdim, sən saxla burada. O mənə artıq pul verirdi. Təsəvvür elə. Məsələn, cəmaat verirdi 100 tümən, məsələn, bu verirdi 300 tümən məsələn. 200 tümən artıq verirdi. Mərəşi Nəcəfə ağada 40 il bibinin hərəminin işığını yandırıb. Sübh namazında. Deyir, Mərəşi Nəcəfə ağada yolun sol tərəfindən gəlirdi. İçəri dönməmiş mənim üçün əlim belə eləyirdi, mənə salam verirdi. Mən də salam verirdim ki, mən də gəlirəm namaza. Daha ağa girdikcə, mən də soğuk gedirdim arxanın arxasında namaz qılmağa. Deyir, bir dəfə gördüm ki, ağa o yoldan yox, mən olan yoldan gəlir. Gəldi, çatdı mənə, cibindən çıxartdı 100 tümən, verdi mənə. Dedi ki, qüslüvü bu pulla eləyərsən, o pulla yox. Deyir, mən də axşam boynumda qüsül var idi. Fikirləşirdim ki, düz Ərəb bazarının içində el hamamı var. Orada qüsül eləyib keçərəm hərəmə. O adam ki, mənə artıq pul verir, lazım olmayan yerdə. Qanunsuz yerdə axı, orada saxlaya bilmək, artıq pul alıram. O puldan ki, artıq qalacaq mənə, gedib verərəm hamama. Hamamçıya qüslümü eləyərəm. Mərəşi Nəcəfə ağa buyurur ki, o pulla eləmə. Gəlib bu pulla eləyərsən. Bunlar qəlbin təbibləridir. Həkimləridir. İnsan görə qəlbini belə insanlara tapşırsın. Gedib belə hər adama qəlb vermək olmaz. Hələ yoldan keçənə deyinə, gəl nə olar, mənim qəlbim ağrıyır bir baxçı ilə. Elə deyir, həkimin yaxçısını axtarmırıq. Gərək ruhumuz üçün də həkimin yaxçısını axtaraq. Dünən bunlardan ərz eləmişdim ki, bizə əhl-i beyt lazımdır ki, əhl-i beyt bizim qəlbimizi neynəsin? Cilalandırsın, nurani eləsin. Onlar lazımdır. Bu bəhsindən qutardıq. Bugünkü bəhs nəfsin təkmil forması və təhzib forması. Burada bir məsələ var, ona işarə eləyim. Böyük bir mövzudur, qeyd eləyərsiniz özü üçün. İşlə söz bu mövzunun içində daha yaxşıdır. Bu da bundan ibarətdir ki, ustad belə bir misal götürür. Deyir, insanın nəfsi ki var. Əllamə Təbatəbai, qoy bunu deyim. Əllamə Təbatəbai mərhum Əl-Mizanda iblisin insanla əlaqəsi barəsində söhbət açanda buyurur ki, iblis insanı nəfsin vasitəsilə aldadır. Ki, o ustad dedi, belə bir misal vurur, müasir bir misaldır. Deyir, əgər təyyarə göyə qalxsa, hər hansı bir ölkəyə getmək üçün hara gəldi düşür, yoxsa lazım olan yerə düşür. Lazım olan yerə düşür də, aeroporta düşür. Düzdür, gedir düz düşür həmən aeroporta. Allah ki, nəfs yaradıb insanda, iblis ki, gəlir, indi o şəhərdə, o şəhərin böyüyü icazə verməsə, o təyyarənin o aeroporta enməsinə, o enə bilər ora? Yox, gərək icazə versinlər ki, ensin də. Aydındır. İndi nəfs iblisin aeroportudur, belə deyək. Aydındır. Biz icazə versək düşür. Bizim ağlımız qəlblə rabitəsin ki, kəsdi. Nəfsin icazəsi var iblis orada otursun. Oturdu, başlayacaq nəfsdə əkməyə. Kim icazə verdi? Mən. Da niyə iblisin boynuna qoyursan ki, iblis məni aldatdı? İblis səni aldatmayıb. İblis səni göz vurub. Nə olar bu işi gör. İblis insana göz vurur. O ustadımızın bir cümləsi var idi, deyir, qiyamət günü ki, iblis hamısı göstərəcək ki, ilahi biz eləmədik, bu eləyib. O da deyəcək, yox, mən eləməmişəm. Deyəcək, sən dördün, məni aldatdın dünyada, cavanlığımı əlimdən aldın.
İblis qadir bir sənə deyəcək. İblis deyəcək ki, 124 min peyğəmbər can edilən səni çağırdı, getmədin. Üstə gəl 13 dənə məsum. Biri xanım Zəhra, 12 dənə imam hər təkdəki birini də Allah 1150 il saxladı. O 1150 ildə səni çağırdı. O qədər Qur'an-ı Kerim, İncil, Tovrat və s. suhuf, hamısı gəldi, sən getmədin. Mən bir göz vurdum, gəldin dalımca. Gəlməyədin. Elə hər göz vuranların dalıcan getməyəcəksən ki. Bəs iblis insanı nəfsin vasitəsilə alladır. Nəfsin vasitəsilə alladır. Məsələsi nə deyim? Məsələsi budur ki, biz icazə verməsək, o harada oturacaq? Deməli, nəfsə də biz icazə veririk, gəl otur. Ağayı iblis, gəl otur. Aydındır, cavanıq. Bizim hələ gözümüz də tutur, əl ayağımız da tutur. Aydındır, hə, biz deyirik, hə, göz elə mənim üçün həmişə var da. Deyirlər, naməhrəmə baxmaq olmaz. Naməhrəmə baxdıqca gözün nuru azalar. Gözün nuru azalar naməhrəmə baxdıqca. Günaha ümumiyyətlə baxdıqca göz xarab olur. Nuraniyyəti gedir. Deyirsən, cavanam da neyəcək mənə? Heç nə eləməz. Elə ki, müəyyən bir yaşa gəldin, çatdın, hiss eləyəcəksən ki, gözün xarab olmağı elmdəndir, yoxsa günahdandır, onu biləcəksən. Bəs mühüm təhzib-i nəfsidir, təkmil-i nəfsidir. Bəhsimiz budur, qəblən danestim ki, xodsazi və pərvərişi nəfs bərayıma əz zəruri tərin umurist. Biz keçmiş bəhslərdə oxuduq ki, bizim üçün ən mühüm məsələ nəfsin tərbiyəsidir, təhzibidir. Təhzib hizb sözündən, yəni qorumaqdır. Nəfsi qorumaq, hifz eləmək, çəkindirmək. Zira səadəti dünya və ahirət ma beyin əmr bəstəki idarət. Çünki dünya və ahirət səadət bu işə bağlıdır. Hər kəs nəfsin təhzib elədi, təkmil elədi, qələbə çalacaq. Peyğəmbəran-ı ilahi həm bəray təqib həmin hədəf məbus gəşdəndə. Peyğəmbərlər də elə buna görə məbus olublar ki, biz nəfsimizi təkmil eləyək və təhzib eləyək. Xodsazi ro dər do mərhələ bayəd əncam dəhəyim. Xub, bəhsimiz indi başlayır. Yəni, kitab indi başlayır. Xodsazi. Xodsazini necə başlayaq? Xodsazi, yəni, özünü düzətmə. Bu, özümü düzətmək hardan başlayır? Bu, mühüm məsələlərdir bunlar. Başlanğıc hardandır? Buyurur ki, iki mərhələdə qeyd eləyiblər. Mərhələyi əvvəl təhzib-i nəfs əz bədiha. Yəni, çirkinliklərdən nəfsi təmizləmək, pis işləri tərk eləmək. Bu, əvvəlin mərhələdir. Yəni, təsfiyyə-i dil, təsfiyyə. Təsfiyyə, yəni, səfalandırmaq, təmizləmək. Təxliyə də var, boşaltmaq. Yüngülləşdirmək. Təxəffəfu təlhəqu, Əmir Əl-Möminin buyurur. Yüngülləşin, çatın Allaha. Boynunda bu qədər günahla Allah dərgahına səni boşlamazlar, bıraxmazlar səni ora. Pəs buyurur, təsfiyyə dil əz əxlaq zəşt və içtinab əz qonah. Günaha mürtəkib olmaqdan və pis əxlaqdan qəlbi təsfiyyə eləmək, in əməl-ro təsfiyyə və təxliyyə həm minamən. Buyurur, bu əməlin adına təsfiyyə və təxliyyə də ərz elədim. Deyirlər, təxliyyə xali sözündəndir, boşatmaq, yəni həmən yüngülləşmək. Mərhələyə dovun pərvəriş və təkmilə nəfs. Elə ki, boşatdım, İndi o boş yerləri təzədən nə eləmək lazımdır? Doldurmaq lazımdır. Nə eləmək? Buyurur ki, ikinci mərhələdə
nəfsi təkmil eləmək, tərbiyələndirmək. Bəvəsiləyi təhsilə ulum, ney vasıtası ilə? Elmləri hasil etməklə və məarif-i haqqı, həqiqi mərifətləri təhsil eləməklə və fəzail, fəzilətləri təhsil eləməklə və məkarim-i əxlaq, gözəl əxlaqı təhsil eləməklə və əməl salih və salih əməl yerinə yetirməklə. Və salih əməldir, məkarim-i əxlaqdir, fəzaildir, məarif-i həqqədir, ülumdir. Bunlar ki, 4-5 dənə şey sadaladı, bunların hamısını insan gerək cəm eləsin bir yerə. Bir dəfə yazıza gəlsə, ərz eləmişdim haçansa dəstərin birində ki, insan gerək hərdən öz imanın yoxlasın. Biz də gerək hərdən öz imanımızı yoxlayaq. Görək, bu Fatihə bizə neyib? Gün ərzində bu qədər Fatihə oxuyuruq, ən azından 10 dəfə oxuyuruq, namaz qılırıq, 10 dəfə Fatihə oxuyuruq. Ən azından biraz Allaha bağlıyıq, biraz da olsa, heç olmasa bəlkə imanımız var. Görək, bizim imanımızın qədri nə qədərdir? Görək, gücü nə qədərdir? Görək, biz dua eləyəndə duamız qəbul olur, yoxsa olmur. Bir alim var idi, deyir, eşitmişdim ki, Fatihə surəsini ölüyə oxusa nə olar? Dirilər. Alimin dilindən bəndə oxudum kitabların birində. Buyurur ki, elə həmən ki onu oxadım, gördüm evdə miçək var, uçur. Miçəyi tutdum. Miçəyi tutdum, başına bir-iki dənə vurdum, öldü. Öldü, başladım Fatihəni oxumağa. 7-ci Fatihəyi də oxuyurdum, gördüm miçək uçdu. Miçək uçanda dedim, yox, özüm-özümdə şək geçmişim ki, yəni yaxşı öldürməmişəm. Bir də tutdum indi, o miçəyi, başqa miçəyi tutdum. Tutdum, miçəyi öldürdüm, sonra ayırdım. 3-4 yerə böldüm miçəyi, gözümün qabağında. Belə səpələdim. Sonra başladım Fatihəni oxumağa, deyil, gözümlə gördüm. Miçəyin tikələri necə birləşdi, miçəyi uçdu. Gözümlə gördüm, deyil. Bəli, deyil, Fatihəni ölüyə oxusun, nədir, dirilər. Bir alim gedmişdi Nəcəfə. Nəcəfdə oxuyub qaydırım, deyil, öz kəndinə. Kəndə girir, görür ki, hətta bir çobandır. Çobandır bu, nə tanıyır? Bir 25 ildir gedib Nəcəfdə oxuyub. Nə tanıyırlar bu kimdir? Girir içəri. Keçəndə çobanın yanından çoban deyirsən, kimsən? 25 ildə yəqin burada da ərazi dəyişib də filan keskilə gedmək istəyirəm. Kimsən sən? Bəs Nəcəf alimiyəm. Ha, Nəcəf alimsən. Bir dənə əlvi qoy bura. Bir dənə Fatihə oxuy. Mən deyirəm, əlmi qoydum, bir Fatihə oxudum. Deyə düzgün oxumadım. Belə baxdım, 25 ildə mən Nəcəf oxuyuram. Fatihə oxumuşam. Çoban mənə deyir ki, düz oxumadım. Deyir, akşi, nə deyirsən, necə düz oxumadım? Deyir, mən eşitmişəm bizim mollamızdan. Haron ağradı, əlvi qoy, Fatihə oxu, keçər. Mənim də buram ağrıyırdı, dedim, bir Fatihə oxu, keçmə, dedim, əli sən düz oxumadım. Avamın etiqadı bu cür deyil. Bizim etiqadımız nə qədər deyil. Yadvasa, bura təzə gələndə, burada lap təzə gələnlər var, təmhid. Təmhid var burada? Təmhid. Məsələn, hələ heç nə bilmirlər ki, hələ farsını öyrənirlər, hələ heç nə bilmirlər. İndi onların küməkdə oturmağı ilə, onlar ki, ərəb dilinin təcviyyə tərkibini bilir, bunların küməkli ki, fərq eləyir. O təmhidin küməkli mənim küməklimdən üstündür. Bildim. Mən kuməyli oxuya oxuya gəl bir yerə çatıram, görəm, yox, sadı düz demədim, qadi bir də sad deyirəm. Sənə sad lazımdır, sənə mənəviyyat lazımdır, o bilmir hələ sadı necə deyərlər. Çox da gözəl, qəlbdən oxuyur kuməyli. Mən tələbəyəm, böyük tələbə, ilişib qalmışam bu kuməylim bu hərfində. Ustad Cavadağanın gözəl bir cümləsi var, buyurur, əgər sən Qur'an oxuyursansa, Qur'an tilavəti eləyirsənsə, təcvidə riayət eləmək lazımdır. Əgər mənasını düşünmək istəyirsənsə, təcvidi saxla. Boşun təcvidə qarışsa, sən heç bir məna burada əldə eləyə bilməzsən.
insanı girinc eləyən nədir? Odur, elmin iki tərəfi var. Bir dəfə elm insanı kumel eləyir. Bir dəfə də elm insanı kumeldə girinc eləyir. Birinci ki, dedim, elm insanı kumel eləyir. Yəni, o ad kumel. Həmən o ki, səhabə Əmir Əl-Möminin. Xalis səhabəsi. Xalis tələbəsi. Bəs bir dəfə elm insanı həmən kumel eləyir. Bir dəfə də insanı elm kuməldə giriftar eləyir. Yəni, dediyim kimi. Görəsən, bunun əsli nədir, əcvəfdir, misaldir, naqisdir, girinc qalıb içində. Kuməl qutarıb, Şeyx Cavid cəmaatı ağladıb, gedib, bu hələ ilişib burada, bu əcvəfdir, yoxsa naqisdir? Bəli, belə olur. Bu cür olur. Elm insanı bəzən nə edir? Giriftar eləyir. Elmin bu başı da var. Elmin o başı var ki, Quran oxuyursan, Quranın için bilirsən, elmin bu birisi başı da var. Sinevi versən qabağa deyirsən ki, burada mənəm Bağdatda kar, kör xəlifə. Bəli, hər şey elə mənimdir, dünya da mənimdir. Elə ki, icazə verdin, ərz elədim iblisə, otursun nəfsidə, oturdu İmam Səccad əleyhissalamın cümləsi ilə deyək. İmam Səccad əleyhissalam münacat edir Allaha, deyir, ilahi, İblisə icazə vermə məndə, məni, nəfsimi əkinəcək yerə qərar versin. İcazə vermə iblis mənim nəfsimi əkinəcək yerə qərar versin. Yəni, iblis əkir. İblisin işi budur. Şuraltı, əksin. Gəlir nəfsində riyanı əkir, gedir. Sən suladın, qulluq elədin riyaya, olacaq sən riyakar. Yox, qulluq eləmədin, su vermədin, çıxartdın, atdın, olacaqsan pak mümin. Bunlar mühüm məsələlərdir. Bəs iki dənə mərhələ ilə insan özünü düzəldə bilər. Birinci mərhələ, pislikləri kənara atmaqla, ikinci mərhələ, fəzaili əldə etməklə. Dalıcan buyurur, İn əməl ro təhliyə həm miqoyənd, təhliyə, yəni pərveriş və təkmil və arayış dadən, qəlbi cilalandırmaq. Brilliant daşı cilalanmamışdan qabaq adi daşlarla fərqlənməz. At o yana, uşaq getirsin, atsın o yana. Qiyməti yoxdur. Heç bir qəpik ona verməzlər. Elə ki, o brilliant daşı girdi zavoda, cilalandı, oldu 1 milyon qiymət, milyon yarım qiymətə. Adi karatdır, amma milyon yarım qiyməti var. Qara, qədmi brilliant, məsələn 5 karat, milyon yarım qiyməti var. Amma cilalanmamışdan qabaq. Heç nə yoxdur, heç bir köpük, üç köpük onu nədir? Verməzlər. İnsan heç bilməz o brilliantdır. Bu cürdür. İnsan bu cürdür. Biz, məsələn, eşidirik bu cür sözləri ki, nəfsi təmizləmək lazımdır və s. Üç gün, beş gün diqqət edirik ki, naməhrəmə baxmayaq. Üç, beş gündən sonra görürük, yox, heç nə nazil olmadı. Bu elə bilirdi ki, üç gün naməhrəmə baxmaz, o Quran nazil olacaq buna. Hə, bu özü nədir? Sən istəyirsən naməhrəmdən qaçasan, amma bu yandan təkəbbürsən, xəbərin yoxdur. Belə olur da, bu nəfs bir sənə cürdür. Nəfsin iki cülovu var. Necə, ata minərsən? Ata minən var da burada, minmüsüdü, çox vuz ata minmüsü. Mən minməmişəm. Atın dalına mindün, iki dənə cülov var əlində. Yəni, bir dənə cülov, iki tərəfli. O da noxtadır, qoymuşsan ağzına. Sağa da çəkə bilərsən, sağa döndərəndə, sola döndərsən, sola dönəcək, ikisini daçsan, dayanacaq. Əgər sən bu noxtanın bir tərəfin bıraxsın, cilovun, yalnız bir tərəfindən istifadə eləsən, hə? At əlindən getdi, at nədir? Sən əldən getdin, çırpacaq səni yerə. Hər an cilov əlində olmalıdır, hər ikisini daçsan, dayansın. Nəfsdə bir balaca boşluq bıraxdın ki, gedirəm, mən elə eləyəcəyəm ki,
Diqqət eləyəcəyəm, məsələn, yalan danışmayım. Bu tərəfdən iblis səylə başqa yerdən oynayır, xəbərin yoxdur. Ondan da bəd bir xasiyyətlə səylə oynayır, heç xəbərin yoxdur. Bəlkə də o ki, deyirsən, yalan danışmayım, çilə saxlayırsan, ha? Bəlkə də elə iblis özü kömək eləyir sənə o çilədə. Xəbərin yoxdur, niyə? Sən kör eləyib o birisi əmələ. Çünki o yalandan da bətərdir. Sizin nəfsi bir tərəfli bıraxmaq olmaz. Elə mən diqqət edirəm, yalana bu tərəfdən o birisilər nədir? Gedir ərdən, proqrama lazımdır. Özümdə hiss elədiyim günahlar var. Bilirəm, mən bilirəm neynirəm. O günahların hamısını siyahı düzəldi. Qabağına 40 dənə kvadrat bir otaqcıqlar düzəldi. Yuxarıdan da yaz 1, 2, 3, ta 40-a qədər. Yəni 40 gün. Yuxarıdan da aşağıya 10 dənə, 15 dənə, 20 dənə, 25 dənə nədir? Bildi gün pis əməllərdir yaz. Və hər gün axşam yatanda bax. Bugün yalan danışmışsan yoxsa yox. Xeyr. Üstə gəl. Üzürsən, çıx. Danışmışsansa üstə gəl. Elə ki, bunların hamısını bildin ki, bugün nə edəmsən? İndi üstə gəl çoxdur yoxsa çıx. Əgər 10 dənə günahdan 5-ini eləmisənsə, hər birinə 70 dəfə istiğfar elə Allaha. Və başda özünü danlamağa, ona deyirlər muatəbə. Yəni, itab, danlamaq, danlı özü. 70 dənə istiğfar. Danlı özü ki, niyə bunu dedin, niyə dedin, niyə dedin? İstiğfar elə hər tək-təki üçün, səhvlərin tək-təki üçün 70 dəfə istiğfar elə. Əgər etməmsənsə o pis əməli, Allaha həmd elə, səna elə, özvü tərif eləmə, amma həmd səna elə Allaha ki, ilahi, sən qoymadın mən bu günahı eləyim. Mənə qalsaydı, nəfsimə qalsaydı, mən o günahı eləyərdim. Bax, bu mühüm məsələlərdəndir. Xoş, bərayı xodsazi hər də mərhələ zərurət darəd. Buyurur, bu iki mərhələnin xodsazidə zərurəti var. Bu o demək deyil ki, elə pisliklərdən çəkindən o birisi tərəf qalmalıdır. Fəzaili də əldə eləmək lazımdır. Zira zəminin nəfsə gər əz bədiha pakumun əz zəhnə başəd. Çünki əgər qəlb pisliklərdən təmizlənməsə, bərayi pərveriş ulum və məarifə həqqi və məkarimə əxlaq və əməli salih qabiliyyət nədarət. Hər nə əksün quruyacaq. Elə bir şoranlıqda nədir? Ağac əkmisən. Elə bir ağacın dibinə şor su tökmüsən. Zəqqət o. Elə bir ki, nədir? Qoymursan gün düşsün. Dalda da elə yerdə əkmisən ki, günəş tutmur onu. Elə bir yerdə əkmisən ki, onu külək sındıracaq. Aydın deyin. Bəs mümbit torpaq lazımdır, mümbit su lazımdır, mümbit hava şəraiti lazımdır. Bunlar olmasa ağac bitməz. Nəfsdə əgər riya varsa, sədəqə bitməz orada. Sənə nə deyir? Pul paylamaq qalacaq. Deyəcəklər, bu nədir? Pul paylayır. Deməzlər, bu sədəqə verir. Qiyamət günü deyərsən ki, ilahi, mən o qədər sədəqə vermişəm. Allah buyuracaq ki, sən sədəqə verməmsən, sən pul paylamsan. Niyə? Çünki sən sədəqəni aparmısan, mümbit olmayan torpaqda, riyanın üstündə əkmisən, təkəbbülün üstündə əkmisən, yalanın üstündə əkmisən. Bu bitməz, yetişməz, faydası yoxdur. İnşallah Xudavəndi Mutal bizlərə qəlbi təmizləyib, çirkinliklərdən təmizləyib, təmiz, pak yerdə qəlb saf, fəzail əkməyi tofiq və qismət nəsib eləsin, inşallah. Elhamdülillahi Rabbil Aləmin, Peyğəmbər və alisinə salavat. Allahümma salli ala Muhammed.